Fəaliyyətini 56 kursantla başlayan lisey ötən dövr ərzində böyük inkişaf yolu keçib, liseyin bugünədək 3000-dən artıq məzun olub. Hazırda isə onlardan 2000-ə yaxını Azərbaycan Respublikasının silahlı qüvvələrində xidmət edir. Müasir əyani vəsaitlərlə təmin olunan Heydər Əliyev adına hərbi lisey, qüdrətli Azərbaycan ordusunun peşəkar zabitlərlə təminatında mühüm baza rolunu oynayır. Milli ordunun kadr təminatına öz mühüm töhfələrini verir. Məhz bugün bu töhfələrdən daha birinin şahidi oluruq. Liseyi bitirən 150-dən çox məzun hərbçi olmaq arzusuna bir addım daha da yaxınlaşdı. Heydər Əliyev adına hərbi lisey öz ətrafında yüzlərlə vətənpərvər gənci birləşdirən müasir təhsil müəssisəsinə çevrilib. Bugün ən müasir tədris və hərbi biliyə dair əyani vəsaitlərlə təmin olunan liseyə nəinki Muxtar Respublikadan, həmçinin Azərbaycanın digər bölgələrindən də gənclər təhsil almaq üçün müraciət edirlər. Bundan sonra artıq yeni bir həyata qədəm qoyacağıq. İnşallah Ali Hərbi Məşqdə təhsil alıb, zabitli həyatına başlayacağıq. Uşaqlarımızla qürur duyuruq, inşallah üzümüzü ağ edirlər, gələcəyin qəhrəmanı olarlar. Allah şəhidlərimizə də rəhmət eləsin, ruhlar şad olsun. Uğurlar diləyirəm məktəblərində. Günə gün olsun, bütün uşaqlar məktəbin qutaran günləri olsun, anaların sevincləri olsunlar. Biz ilk növbədə vətənpərvərlik borcumuzu yerinə yetirərək Azərbaycan Ali Hərbi Məktəbində qəbul olub, orada layiqincə vətənimizə qulluq edəcəyimizə söz vermişik. İnşallah layiqincə vətənimizə xeyirli övladlar olacaq və qəhrəmanlıq sənəməsinin davamçıları olaraq biz Heydər Əliyev adına hərbi liseyin məzun kursları bunu layiqincə davam etdirəcəyik. Ali Hərbi Məktəbə qəbul olunan kursantların ailə üzvləri də buraxılış mərasimində iştirak ediblər. Onların keçirdiyi gürur və fəxarət hissini isə sözlə ifadə etmək çətindir. Bugün çox gürur hissi keçirdirəm, çox sevincliyəm ki, mənim övladım da bir vətənpərvər övlad olaraq böyüdü və bu Heydər Əliyev adına liseyi bitirdi. İnşallah Ali Hərbi Universitetə gedəcək yaxın zamanlarda. Bu gürur hissini mənə elə gəlir ki, bütün bu valideynlər yaşayır, kursantların, bütün kursantların valideyni. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz elə bir stimul, elə bir his yaratdı ki, bütün övladlar vətəni qorumaq üçün, vətənin hər bir çiçəyinin, gülünün, yarpağının qədrini bilmək üçün öz canlarından keçməyə hazırdılar. Nə deyim, valla, çox qürur hissi duyuram. Allah bütün övladları qorusun. Mən bugün gəlmişəm öz nəvəm Aysimi təbrik eləməyə. O da bizim şəhidlər kimin igid olsun, öz vətənini qorusun, öz vətəninə sadiq qalsın. Başda qardaşım olmaqla onun timsalında bütün kursantları təbrik edirəm. Onlara həyat yolunda uğurlar arzulayıram. Allah hər birinin ürəyindəki arzularına çatdırsın. Bugün burada məzun olan həm kursantları, həm kursant valideynlərini, zabit heyətini təbrik edirəm. Nəvəm Hüseynov Ülvi Habiloğlu buraxılışdır, Bakıya yola salırıq inşallah. Ona uğurlar arzulayıram. Vaxtlı vaxtında gəlmişəm, dərslərində oturmuşam, hamısından razıyam, bütün kollektivlə. Burada ən yüksək səviyyədə, ən yüksək təhsil verilib, qayğı göstərilib bizim övlətlərimizə. Mən özüm müharibə iştirakçısıyam, müharibə veteraniyam. Yəni müharibədə vətənə bağlı, vətənə sevgili, nə olduğunu mən çox gözəl bilirəm. Mən də övlətlərimə gün istəmiş olardım mən. Övlətlərimə də həmişə onu aşılamışam. Çox gülür istəyirik. Çünki hər kəs, hər bir valideyn istəyərdim ki, belə açımız cəmiyyət xidmət eləsin. İmumilli liderimizin xatirəsinin əbədləşdirildiyi ilk ünvan olan Heydər Əliyev adına hərbi lisey silahlı qüvvələrin kadr təminatında uğurla fəaliyyət göstərir. Yüksək vətənpərvərlik ruhunda yetişən bu gənclər təhsillərini uğurla başa vurur, ordumuzun sıralarında ləyaqətlə xidmət edərək ölkəmizin hərbi qüdrətinin güclənməsində bacarıq və səylərini əsirgəmirlər. Hər bir gənci bu ünvana bir amal, xalqının layiqli övladı olmaq, vətənə xidmət etmək gətirir. Təhsil aldıqları müddətdə həm döyüşə hazır bir əsgər kimi təlim alıb, həm də savadlı, bilikli gənc kimi formalaşıblar. Vətən müharibəsində bizə qələbə sevinci yaşadan qəhrəmanlarımızın davamçıları kimi bu gənclərlə gürur duyuruq. Yolunuz açıq olsun. Ərhan Novruzov, Şövkət Kərimli, İlqar Məmmədov, Xəbərlər.